Hörmətli izləyicilər, mən Elnur Rəsulov, Amarkets Global Broker şirkətindən hər birinizi salamlayıram. Bugün sizinlə gündəlik bazar analizini paylaşacağıq. İlk öncə dolar indeksinə nəzər salaq. Bildiyimiz kimi 23 iyun tarixində başlamış satış trendi dolar indeksində hələ də davam edir. Belə ki, həmin günün birinci dəstək səviyyəsinin qırılması və qiymətlənmə səviyyənin üzərinin altında bağlanması da bir mənada dolar indeksdə satış siqnalı formalaşmışdır və diqqət etsəniz, həmin tarixdən etibarən dolar indeksinə eniş davam edir. Bu gün ərzində dolar indeksinin nə qədər ki, bu günün birinci müqavimət səviyyəsi olan 97.050 səviyyəsini qırıb onun üzərində bağlanmazsa, biz dolar indeksində eniş trendinin davam edəcəyini proqnoz edə bilərik. Xüsusilə hörmətli izləyicilər, bu həftə Amerikadan gözlənilən ən vacib xəbərlərdən birisi əmək bazarı ilə bağlı non-farm payrolls və ümumi işsizlik səviyyəsi açıqlanacaq ki, bu həftə ərzində investorların diqqətlə izləyəcəyi xəbərlərdən birisidir və ümumi işsizlik səviyyəsinin 4,3% olacağı proqnoz edilir. Əgər ümumi işsizlik səviyyəsində hər hansı bir artım olarsa və non-farm payrolls göstəricisi proqnozlardan aşağı gələrsə, bu federal ehtiyatların faiz dərəcəsini aşağı salma ehtimalını artıra bilər və eyni zamanda bu dolar indeksində satışları daha da sürətləndirə bilər. Lakin texniki analiz nöqteyi nəzərindən bu həftə ərzində, bu gün ərzində nə qədər ki, bu günün birinci müqavimət səviyyəsi qırılıb, onun üzərində bağlanmayıbsa qiymət, biz hələlik dollarda satış trendinin davam edəcəyini proqnoz edə bilərik. Hörmətli izləyicilər, bir digər məlumatımız avro-dollar valyuta cütlüyüdür. Avro-dollar valyuta cütlüyündə də diqqət etsəniz 23 iyun tarixində yaranmış alış siqnalı hələ də davam etməkdədir və belə ki, həmin günün birinci müqavimət səviyyəsinin qırılması və qiymətin hətta ikinci müqavimət səviyyəsinin üzərində bağlanması ilə bir mənada alış trendi başlamışdır və həmin tarixdən etibarən 1, 2, 3, 4, 5-ci gündür ki, artıq avro-dollarda yüksəliş trendi davam edir. Gün ərzində bu günün birinci dəstək səviyyəsi olan 1,16817 səviyyəsi qırılıb, onun altına bağlanmazsa biz avro-dollar valyuta cütlüyündə yüksəlişin davam edəcəyini proqnoz edə bilərik. Eyni zamanda hörmətli izləyicilər, bu həftə ərzində avrozonadan inflyasiya göstəricisi açıqlanacaq və inflyasiyanın 2% olacağı proqnoz edilir. Əgər inflyasiya göstəricisində azalma olarsa, bir mənada bu avro-dollar valyuta cütlüyündəki yüksəlişi daha da sürətləndirə bilər. Hörmətli izləyicilər, bir digər maliyetimiz GBP-USD valyuta cütlüyüdür. Diqqət etirsəniz, 23 iyun tarixində birinci müqavimət səviyyəsinin qırılması və qiymətlənmə səviyyənin üzərində bağlanması ilə bir mənada GBP-USD valyuta cütlüyündə də alış siqnalı formalaşmışdı və həmin tarixdən etibarən alış trendi artıq 1, 2, 3, 4 və 5-ci gündür ki, GBP-USD valyuta cütlüyündə də yüksələn trend davam edir. Bu gün ərzində texniki analiz nöqteyi nəzərindən bu günün birinci dəstək səviyyəsi olan 1,36847 səviyyəsi qırılıb, onun altına bağlanmazsa qiymət, biz GBP-USD valyuta cütlüyündə yüksəlişin davam edəcəyini söyləyə bilərik. Hörmətli izləyicilər, bir digər maliyetimiz USD-YENA valyuta cütlüyüdür. USD-YENA valyuta cütlüyünə diqqət etirsəniz, 24 iyun tarixində sistemdə satış siqnalı formalaşmışdır. Belə ki, həmin günün birinci dəstək səviyyəsi qırılmışdır və USD-YENA valyuta cütlüyü həmin səviyyənin altında bağlanmışdır və diqqət etsəniz, həmin tarixdən etibarən USD-YENA valyuta cütlüyündə eniş trendi davam edir və günlər üzrə birinci müqavimət səviyyələrinin altında ticarət olunur. Bu gün ərzində də USD-YENA valyuta cütlüyü bu günün birinci müqavimət səviyyəsi olan 1,145,015 səviyyəsini qırıb onun üzərində bağlanmazsa biz USD-YENA valyuta cütlüyündə eniş trendinin davam edəcəyini proqnoz edə bilərik. Hörmətli izləyicilər, bir digər maliyetimiz qızıldır. Qızılda da diqqət etirsəniz 16 iyun tarixində yaranan satış trendi, hansı ki, həmin günün birinci dəstək səviyyəsi qırılmışdı və qiymət onun altına bağlanmışdı və diqqət etsəniz, həmin tarixdən etibarən qızıl yalnız günlər üzrə birinci müqavimət səviyyələrinin altında ticarət olunub və hələ də eniş trendi davam etməkdədir. Əgər gün ərzində texniki analiz nöqteyi nəzərindən qızılın qiyməti bu günün birinci müqavimət səviyyəsi olan 3316 dollar səviyyəsini qırıb, onun üzərində bağlanarsa, bu qızılda yenidən alış siqnalının yarandığının bir mənada işarəsi ola bilər. Lakin hörmətli izləyicilər, nə qədər ki, qızıl günlər üzrə birinci müqavimət səviyyəsini qırıb, onun üzərində bağlanmazsa, biz hələlik qızılda aşağı yönlü trendin davam edəcəyini söyləyə bilərik. Hörmətli izləyicilər, bir digər maliyetimiz S&P 500 indeksidir. S&P 500 indeksinə diqqət etsəniz, 23 iyun tarixində həmin günün birinci müqavimət səviyyəsi qırıldı və qiymət onun üzərində bağlandı və həmin tarixdən etibarən S&P 500 indeksində yüksəliş trendi davam edir və gün ərzində bu günün birinci dəstək səviyyəsi olan 6191 dollar səviyyəsi qırılıb, onun altına bağlanmazsa biz S&P 500 indeksində yüksəlişin davam edəcəyini proqnoz edə bilərik. Hörmətli izləyicilər, gün ərzində sizə çatdıracağımız xəbərlər bu qədər. Sizə uğurlu ticarət arzulayırıq. Sağ olun.